Realdasız, Azərqaz İstehsalat Birliği yanında İctimai Şuraya keçirilən seçkilər artıq başa çatdı və saat 16:00-dan etibarən də səs vermə yekunlaşdı. Daha sonra Real TV-nin canlı efirindən də izlədiyiniz kimi bulletenlər sayılmağa başladı və həmin bulletenlərin nəticəsində artıq 11 namizəd bəlli oldu ki, onlar Şuraya üzv seçildilər. Elə mənim yanımda hazırda Seçki Komissiyasının sədri Ruslan Atakişiyev var. Xoş gördük bir daha Ruslan müəllim. Çox sağ olun, minnətdar, təşəkkür edirəm. Ruslan müəllim, artıq 17 namizəddən 11 üzv bəlli oldu və istəyirəm ki, ümumi seçki prosesi barədə də və həmin bu şuraya seçilən üzvlər barədə də ətraflı məlumat verəsiniz. Qeyd edək ki, Azərbaycan Respublikası İctimai İştirakçı haqqında qanuna uyğun olaraq günlərim 7 may 2021-ci il tarixində Azərqaz İstehsalat Birliyində yanında İctimai Şuraya təkrar seçkilər baş tutmuşdur. Yəni saat 11 tamında biz bu prosesə başladıq. Yəni 17 namizəd 11 dənə yer uğrunda mübarizə aparırdı. 83 nəfər isə gəlib o səs vermədə iştirak edib onlara səs verirdi. 16:00-da səs vermə prosesi bitdi. Və sonda seçkilərin seçim prosesi getdi. Səslərin sayım nəticəsində məlum oldu ki, artıq yəni ən çox səs toplayan şəxsdə yəni ilk 11 nəfər həmin İctimai Şuranın üzvü olacaqdır. Qeyd edək ki, səs vermələrin nəticələrinə görə Eyüb Hüseynov və həmçinin də Salmanov Elçin 40 səs olmaqla, Eyüb Hüseynov isə 33 səs olmaqla öndə gedirdi və digər səs yığanlar isə bu şəkildə 36-16 səslə, yəni belə deyək ki, ilk 11-lik sırasına düşdülər. Və biz onları elan elədik. Bundan sonra isə artıq yəni İctimai Şuranın 11 nəfər tam səlahiyyətli üzvü mövcuddur. Bunlar Azərqaz İstehsalat Birliyinin yanında fəaliyyət göstərəcəklər. Yaxın zamanlarda onların özlərinin ilk iclası olacaqdır. Prosedur qaydalara görə həmin 11 nəfər öz arasından bir nəfər sədri seçəcəklər. Və gələcək 2 il müddətində onlar öz fəaliyyətlərini quracaqlar. Qeyd edək ki, növbəti seçkilər 2 ildən sonra, 2 ildən bir həyata keçirilir. Bu, İctimai Şuranın fəaliyyətinin əsas istiqaməti nədən ibarət? Birinci növbədə Azərqaz İstehsalat Birliyinin fəaliyyətində şəffaflığa nəzarət etmək, öz təkliflərini, tövsiyələrini vermək. O cümlədən belə deyək ki, istihlakçılardan, əhalidən müxtəlif sorğular gəldiyi zaman onlara baxmaq, onlara öz fikirlərini bildirmək, həmçində hər hansı bir Azərqazla bağlı problem olduqda, deyək ki, onun işinlə bağlı, deyək ki, istehlakçıdan müraciət daxil olduqda, həmin İctimai Şuranın üzvləri də o yerlərə gedib, yaxından tanış ola bilərlər və o ekspertiza rəyi də bildirə bilərlər ki, yəni, bax, bu işlərlə bağlı İctimai fikir də bundan ibarətdir. Bax, bu 2 il ərzində İctimai Şura bir növ Azərqaz İstehsalat Birliyi ilə İctimaiyyət arasında həm körpü rolunu oynayır, o cümlədən Azərqaz İstehsalat Birliyinin İctimaiyyətdə çağırışlarının çatdırılmasında rol oynayır və o cümlədən də bu xidmətin daha da yaxşılaşdırılması üçün öz təklif və tövsiyələrini verərək gələcəkdə bu sahədə hazırlanacaq tədbirlər planına, fəaliyyət planlarına belə deyək ki, müxtəlif tövsiyələr təqdim edəcəklər. Təşəkkür edirəm Ruslan müəllim, ətrafında məlumata verin. Çox sağ olun. Bəli, qeyd edim ki, müsahibim Seçki Komissiyasının sədri Ruslan Atakişiyev idi. O bizə Azərqaz İstehsalat Birliyi yanında İctimai Şuraya seçilən üzvlər barədə ətraflı məlumat verdi və qeyd etdi ki, ən çox səs toplayan namizədin səsi 40 olub. Bəli, bizim hələlik çatdıracaqlarımız bu qədər. Sizsə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.